Bakının məşhur təzə bazarı köçürülür. 1947-ci ildən fasiləsiz fəaliyyət göstərən bazar artıq bir neçə gündür fəaliyyətini dayandırıb. Bazarda icarəyə yer götürərək ticarətlə məşğul olan sahibkarların köçürülməsi prosesi başa çatmaqdadır. Təzə bazarın baş nəzarətçisi Fuad İbrahimovun sözlərinə görə, bazar rəhbərliyi tərəfindən icarədarlara 2 ay əvvəl bazarın köçürülməsi ilə bağlı bildiriş verilmişdi. Buradakı hazırda icarəçilərin köçürülməsi 3 ünvanda baş vermişdi. Birincisi, elə təzə bazarı ilə üzbəyüz AF mərkəzə bir qrupu, demək, Qarabağ mehmanxanasının ərazisində yerləşən bazara, bir qrupda, onlar da Mirəli Qaşqay və Ceyhun Acıbəyli küçələrinin paralelliyində yerləşən Plotnikov küçəsi ilə kəsişmədə Afqon Plaza deyilən yerə köçürülmüşdür. Hər üç ünvanda artıq fəaliyyətə başlayan var. Tək burada bizim təzə bazarın ərazisində zoobazar, heyvan bazarı deyilən bir yer vardı. Onlar da 3 gündən sonra, yəni ki 3 gün ərzində köçürüləcək. Çünki onların yerlərinin hazırlanmasında müəyyən bir ləngimələr olmuşdu. Bazarın fəaliyyətinin dayandırılmasına və köçürülməsinə səbəb burada yanğın təhlükəsinin yüksək səviyyədə olması və qida təhlükəsizliyinin standart və tələblərinə, o cümlədən sanitar normalara cavab verməməsi idi. Bazarda fəaliyyət göstərən icarədarlar mövcud icarə haqqı ilə yeni yerlərə köçürülür. Bizə yer veriblər. Yer veriblər. Narazılığımız yoxdur. İndi inşallah hələ yerimiz biraz işi vardı, içində remontu var. Ona görə bir 5 gün gecikirik. Cəmaət köçüb hamısı, bazarın yarısı köçüb. Bir dən biz qalmış. İnşallah biz də köçürdük elə ayın 30-u. Bəs icarə haqqları necə deyiblər? Necə olacaq? İcarə haqqı 2 aydır bizə vermirik. 2 aydır bizi saxladıblar. İcarə haqqı vermirik 2 aydır. Köçəcəyimiz yeri də bəli, vermişik qabaqcadan depozit qoymuşuq görə ki, yəni ki biz arxeyini gəlirik yerimizə. Fuad İbrahimov bildirdi ki, bazarın üst və alt qatlarında perimetr boyu mağazalarında bağlanması nəzərdə tutulur. O, həmçinin bazarın əvəzinə hər hansı tikintinin olub-olmaması ilə bağlı fikirlərə də aydınlıq gətirdi. Hamını maraqlandıran sualdır ki, burada nə tikintisi aparılacaq? Ona bağlı qeyd etmək istəyirəm ki, Təzə Bazar Bakı şəhərinin brendidir və yenə də Təzə Bazar adı altında inşallah 2 ildən sonra yenidən qurma İşləri keçirəndən sonra, aparılandan sonra yenə də təzə bazar fəaliyyət göstərəcək. Bazarda artıq söküntü işlərinə başlanılıb. Fuad İbrahimovun sözlərinə görə təzə bazarın kompleks şəkildə yenidən qurulması işləri çərçivəsində burada yeraltı dayanacaq tikiləcək, mövcud dövrün tələblərinə və layihəyə uyğun tikinti işləri aparılacaq. Bazarın ərazisinin böyüdülüb və ya kiçildilməsi nəzərdə tutulmur.